Bu qəlbi sındırmaq böyük günah. Acı sözlə, iynəli tikanlı sözlərlə, təhqirlə, kobudluqla amandır qəlb sındırmayın, çünki qəlbin ahı ağırdır. Tövbə də eləsən deyir zərbətli dəyəcək. Bağışlasa da hardasa zərbətli dəyəcək. Dünyanı da ödəsən xeyri yoxdur. Qəlbə toxunmayın, insan qəlbi müqəddəsdir. Allah çox istəyir. İmkan vermir qəlb sındırmağa. Yaxşılıq eləyin, əlinizdən gəlirsə yaxşılıq eləyin. Gəlmirsə heç olmasa pislik eləməyin. İnsanları sevindirin, şad eləyin. Buyurur ki, Allah da sizi sevindirər qiyamət günündə. Xoş adamın halına ki, cəmaat onu görəndə sevinir. Cəmaatın ümid yeridir, pənah yeridir. Dərdi olan onun qapısına qaçır. Cəmaat sizin qapınıza gələndə hacət üçün bezməyin, usanmayın. Gücünüz çatmasa da dua eləyin. Narahat olmayın ki, nə oldu elə hamı mənim üstümə qaçır. Allah səni seçib, nəsə səndə var. Allah lütf eləyib ki, cəmaatın hacəti sənin əlindən həll olunsun. Çalışaq fayda verək.